Əziz tamaşaçılar, qarşınızda Dövlət Sərhəd Xidmətinin nümunəvi hərbi orkestri böyük bir iftixarla çıxış eləyir və orkestrin baş dirijoru və bədii rəhbəri əməkdar incəsənət xadimi polkovnik leytenant Əlibala Rzayev. Əlibala mənim xoş gəlib, səfa gətirmisiniz. Sizi və bütün heyəti biz salamlayırıq. Bütün sərhədçiləri bir daha təbrik eləyirik və sizin də yəqin görək sözləriniz var. Çox sağ olun, təşəkkür edirəm dəvət etməyinizə görə. Mən də öz növbədən fürsətdən istifadə edib bütün sərhədçiləri bayram münasibətilə təbrik eləmək istəyirəm. Can sağlığı, ailə saadəti, xidməti döyüş fəaliyyətdə yeni yeni nailiyyətlər. Və təbii ki, bizim bu günləri sözümüz musiqi olacaq. Bəli, qürurlu, iftixarlı musiqilər olacaq. Neçə nəfər heyətlə bugün çıxış eləyir ümumiyyətlə? Bu günləri Dövlət Sərhəd Xidmətinin orkestri 50 nəfərdən çoxdur. Hətta mən deyərdim ki, bu illəri bizim kollektivimiz tarixi bir hadisəyə imza atmışdır. Biz beynəlxalq festivalda bu ilk dəfədir ki, müstəqil Azərbaycan tarixində ilk dəfədir ki, nümunəvi hərbi orkestr beynəlxalq festivalda iştirak edir və bəli, laureat olmuşuq və böyük uğurla çıxış etmişik.